Müəllim, Füzuli rayonundan biz sizə zəng edirəm. Əliyevcan Əlcan Telman oğlu. Buyurun. Müəllim, mənim bir ehtiyacım var, bir şikayətim var. Bəs bunu mən nə təhər eləyim? Buyurun, bəs buyurun. Mənim qardaşım işdən çıxardıqlar. Onun uşağını işdən çıxardıqlar. Qardaşınız nə işləyirdi? Mavin işləyirdi, Mavin. İcra hakimiyyətində Mavin? İcra hakimiyyətində yox, şey, nümayəndəlikdə. Hansı kənddə? İndi Bağır müəllimlə danışım. Mesela qadalım, yadından çıxınlar. Hansı kənddə işləyirdi? Hə? Füzuli rayonunun Qaydüş qəsəbəsində. Qaydüş qəsəbəsində, bəli. Hə, Qaydüş qəsəbəsində, yazın. Hə, orada... Niyə çıxardınlar, səbəb nədir? Hə, oradan çıxıb veterandır, Qarabağ iştirakçısıdır. Hə, dalıncanda bunun oğlunu götürdülər işə. Bu amilin yerinə götürdülər də işə. Qardaşınızın yerinə? Hə, qardaşımın yerinə götürdülər. Bağır müəllim yoxdur, həmən Bağır var. Alının birinci mavini. Alının birinci mavini mağa qayıtı deyir ki, bəs belə, deyir mənə yaxşı. Ona 4000 pul vermişəm. İndi qardaşımın oğlu 3 ayda əl işlədi, onu çıxartdı ki, müəllimlərin üstünü oxuyursan. Sən müəllimlərdə işləyənməzsən. Siz bu pulu, yəni başçının xəbəri var idim verəndə, harada vermişsiniz? Başçının bilmirəm, başçının yanına o qədər getirəcəm, dizim yarı olub. Başçının neyirəm ki, mən başçı, rayonda başçı adam sayır. Yeşim saymır, ha? Allah Allah. Bu pulu Bağır müəllimin özünə verir. Yox, yox, qardaşımı imini, qardaşımı, Məhdət, 4 dənə diplomu var qardaşımın, imini, mavinlikdən çıxardıq. Tamirla var, Əliyev ki, Tamirla, qoyurlar, Çavis sədri, baxca müəlliməlik, saxta diplomla. İnternetdən oxumuşam onu. Bir dəqiqə, Tamirladan biz yazmışdı, o Tamirla işləyir mi yenə hələ? Bir dəqiqə işləyir, Çavis sədri işləyir. Niyə işləyir? Mənim qardaşımın 15 il dövlət qulluğu var. Niyə işləyir o? İndi sabah siz bax səhəsiniz qeyd olunur, sabah siz bunu sübut edə biləcəksiniz, 4000 verib siz o bağırlarına? Problem yoxdur, bər bax, bağıra niyə indi zəng eləmişsiniz ki, siz bər bax, bəyatlarına zəng eləmə deyir ki, get haray deyir, bağ bəyatlar deyir, yekə danışın. Siz telefonda gözləyə bilərsiniz, mən onu telefondan ona zəng eləyim. Hə, zəng eləmə, xəttə gözləyəm, problem yoxdur. O, orasının yanınıza bər bax, bu rayon batıq gedir, bu rayonda bir kişi yoxdur ki, çıxa dəyə belədir. O oradan mağa, Kürd oradan mağa xox eləyir, bu burada mağa tab şey çıxardır, nə bilim, bu burada mağa bıçaq çıxardır. Mən haradan yaşayayım, nə qayrım? Yəni, bax, bu vəziyyətimiz belədir. Bizim dolanmaq üçün işimiz qalıb, alıb, hörmətli prezidentimiz torpaqlarımızı alıb, o torpaqlarımıza da icazə yoxdur ki, biz gedək orada yaşayaq. Bizim rayonda haqsızlıq çoxdur, haqsızlıq. İki batı qarşıq. 15 il dövlət qulluğu olan insanı prezidentin yanına get, prezident onu əff eləyər, deyər ki, bu insan işləməlidir. Mənim qardaşımı çıxardırlar, şəkər xəstəsi, alət şəkər xəstəsi. O şəkər xəstəsi. Bu insan dolana bilmir. Bunu işdən çıxardırlar, gətirir texnikum diplomu ilə, baxca müəllimini, axırıncı savasız o, elə bir ki, çobanın o axırıncı çilin qağazı var, çilin qağazı da bunu yerinə adam qoyurlar. Yaşa görə təqayda çıxmıyor ki? Yox, yox, çıxmıyıq, yox. Qardaşımın hələ pensiyaya baxdı, əl ki, 2 il var hələ. Söyləyim, siz icra hakimiyyətlə getdiniz, nə dedilər? Yəni, Mavin özü nə dediniz siz, konkret nə deyir? Getdim, dedim, Bayram müəllimə dedim, Bayram müəllim deyir ki, mən onu işə qəbul eləmir, amma. Bax, belə dedi. Sonra da Bağır müəllimə zəng edirəm ki, belədir, deyir ki, kimə deyilsən, deyir. Mən kimə deməliyəm ki, Bağır müəllim də. Amildən qəşək sağıb mənim qardaşımla. Mən isə işdim sizə hədə qorxu gəlib o Bağır müəllim. Ha? Bağır müəllimə işdim hədə qorxu gəlib. Hə, işdirəm. Yine mən işdim hədə qorxu gəlib Bağır müəllim sizə. Alo. Dedilər Bağır müəllim sizə hədə qorxu gəlib, düzdür mü? Bana deyir ki, getlər bax. Qardaşı işə kim qoyub ona, kim deyir ki, işinə təmin elə. Mənim qardaşıma alım əllim bər bax. Çıxartmaqla elə belə çıxartmıyı var. Mənim qardaşımı çıxartdığı adam çaxda baxca müəllimliyi diplomu ilə işə qəbul edirdi o adamı. Mənim qardaşımı yerinə qoydu. Mənim qardaşımın da 2 dənə ixtisası var. 2 diplomu var əlində.
Benim kardeşimden de biri ile pul alırlar. Biri ile şeker kasesi. 4000 pul alırlar. 4000. Bes yaşı 15 yıl devlet kulu var o insan. Bes belediyete adam beli yarım koyuyor. İkili kalıp. İki değerli kalıp ki pensiye. Çıkartmaya sebep ne oldu be? Yoktu ya oğlum ne tersin. Bayram elimde tırdabon karalıyız. Bayram. Kara bayramda tırdabon karalıyız. Kara bayram. Bayramda bir dakika, benim kardeşim işine göre vermişim ona bağırayım da madiye bek diye getar ediysen de. Bağırma elimle sevalli yok. Tamam. Bağırma elim sizi başından abi tağıyı verdim rahat eyleyim. Deryaz gazetinin başında soruydu. Evet. Sizinle bağlı bu Ali Eliyev Cadeli Telmanoğlu yani onu yakın tanıyırsınız da. Ali Can Ali Telmanoğlu, Amin'in kardeşi. O kızını ben tanıyorum. Amin'in kardeşi, 4000 kardeşimden pul alıp da indi işten çıkardıklar. Ona denen kime pul verirse haşirlem gitsin ondan abi. Diğeri bir aparıp bağırıp elimin özüne vermişim. Devlet elin başında taşa diyor. Gel geçti. Bak bu mikrofonda koşum istiyorsunuz özünü deyin ki bir adet. Özmen niye sen ben mikrofonla ne görüyorum? Yok diye ki ben aparıp icra hakimiyetin bir altında diyelim. Karakol özel. Ben berbah, ben şakal, ben dene. Berbah, behmenin. Hamsi gülümsem. Bazar behmenin. İcra hakimiyeti behmenin. Biz arda dolanmalıyız. Sen bana diye sana delet gelir. Dene kuatuk. Sen vatandaş el edebilirsen sen. Cennet'e bu seni kimlerin başına gülle vururlar o buna. Sen de beni katta koşuyorum bağırma ne diyeyim. Sen de bayramda göndereyim kuzu var ey. Bayram günü kumra şere kuzu. Onu senin gözünle denize mi uğrayacaksın mı? Sen onda ben onda telmanın oğlu değilim. Bayram günü sana gönderdiğim kuzunu. Senin burnuna değmezsem onda ben atamın oğlu değilim. Adboy Bey. Gel hapsızlık olmaz. Mamamı götürüp kalyaskanı teliye. Tuşkin'den bir belas var yolu gideceğim Keriz. Onu televizyonda verdirmeliyim ki canlı. Cemaat bilsin, görsün ki böyle bir şerefsizler var. Böyle bir şerefsizleri imkan vermek lazım değil ki. Böyle bir yerlerde işlesin. Füzur rayonunun zira hakimiyeti Alaliyev. Nusravanoğlu yatıptı, böyle şeyler görmüş. Diyor Nusravanoğlu. Görmüş ki böyle şeyler yatıptı. Niye görmüş ki? Niye görmüş? 1000 hektar geri ekene bağır. Görmüyor onu benim kimi yetimin elinden alıp ekin. Koyur koynumuz apara motorum. 5 kardeşin eşsat koynu var apara tahıl kıranda zatma sağlayayım ben balamı dolandıram. Böyle şeyler yoktu. Bağırma elim dediği Canel Sef deyir. He deyir pulu kime verir kesin ondan alsın deyir. Mene pul vermiş deyir. Geçtik adalım. Bağırın başına saksağın o göğden zaten şey hessiz zaten getirip hapa koyur ya. Hmm. Bağırın başına onu açacağım. Çünkü bağırma elimden pul al. Sizin elinizle ne alır ya sözünüz verirsiniz. Burada sen özünle bağıra zengele denen ki senin Eliyev Canel Telmanoğlu. Senin. Benim kazanım boştu, ben kasıp alayım. Benim ayda bir defa et pişenden benim uşağım burnum göğe tutur. Deyir ki Allah, et kaynayanı deyir Allah. Benim 4 oğlum var, 4 oğlum. 77 tevelim. Benim oğlum burnum göğe tutur ki damatın evinde et pişir. Denim bağır, senin benim kazanım boştu, senin dol kazanını aşıracağım, darıkma. Gelip yatacağım. Anamı da aparırım. Kaleskeyle 100 bin piyada aparacağım. Aparacağım Mehriban'ın kabuluna. İlham Aliyev'in kabuluna. Görüm bizim bir ne olar? Ben bak 15 yıl devlet kulluğu olan insanı silmeyi olar. Ne olar? Ona kil yol verin de. Adın ne koydular çıkarttılar? Sebep neydi? Vallahi ben bak. Bak kardeşimden de pul aldılar. 1000 maaş pul yiyeceğim. Mavin Ketir'den de. 1000 maaş pul. Bir de bağırına hatta koş ben bağırına da şimdi size. Götürme telefonunu. Biri ki sonra senle danışacak ona göre götürme. Benim kardeşimin
Kardeşim balası hams xəstə düşdü o şey. Neçənci bir dəqiqə, neçənci ildə işləyir kardeşim orada? Kardeşim mavin işləyirdi. Kardeşimi mavinlikdən çıxartdı. Tamirla var, Tamirla. Həm Instagramda olan Tamirla, saxta diplom. Gəncənin müəllimlik, şey, bağça müəllimliyi diplomu ilə gətdi, qoydu kardeşimin yerinə. Nəçər olur, kardeşimin 15 il diplomu. 15 kardeşim özü aranı qutarmışdı. Kardeşim özü aranı qutarmışdı. Aranı qutarmışdı kardeşim. Kardeşim birinci agronomluq diplomu qutarıb, şey, institutun. Sonra da İqtisad Universitetinə alı mənim göndərsinə göndərib. Testinə qəbul olub. Testinə qəbul olub kardeşim, Əli Vamil Telman oğlu. Bəs belə şey olar, belə haqsızlıq olar. Bəs bunun arvadı xəstə, uşaq xəstə. Bəs bu nəyə? Mənim 30 qoyunum, elə quzumu bilmirəm, oğluma qaçdıyam yox, zamirə qaçdıyam. Bəs mən neyiniyim? Bağıra zəngilə, bağıra denən kim? Bağır. Sənin qardaşın, bacın, uşaqlar hamısı müfmaşa, kartları çıxardır. O kartdan amilə bir qutardı git. Burada her şey yok. Başa diyorum seni, qadı alım. Mən onu söz deyəcəm, deməyinə deyəcəm. Biri var, belirli, mən ona görə deyirəm ki, ya biz gəlməliyik ora, ya siz gəlməlisiniz. Bir dənə çəkir ki... Gəlin bizə, mamam nə ki, mamam, bəri bax, mamam paralı vurur, mamam yaxşı. Allah şəhə versin, Allah şəhə versin. Hə, mamam ana mazarıdır, vəziyyət yaxşı deyil. Mamam da dur, buzacaq, kədək, kədək, aparacaq asfalt alam. Gəlin, görün, mən burada nəyinə dolanım, 5 qardaş, 1 qardaşım da, 2-ci qrup Qarabağ əllidir. 2-ci qrup Qarabağ əllidir. Amilin özü işdən çıxartdığı. Muharibətdə qoş, bağırı bir də xəstə qoş. Götürmür. Deyən ki, sən onu xəttə qoş deyəcəm, səni nəyin yerinə bağlayacaq, sən onu xəttə qoş. Onlar qadalım. Qoy görüm, götürsün. Sən madiyəsən, sən başını daşa deyirsən. Qatdıq, sən, səni kimsə mən qoyuna göndərirəm. O bir iş, sən buradasın, götürmür.